Müğənni Zaurun həyatını xilas edib. Apacı ağır vəziyyətdə Türkiyəyə çatdırılıb. Müğənni Sahib İbrahimov verilişində qonağı olduğu Zaur Kemal'ın onu efirlərə ehtiyac olduğu vaxtlarda ən çox dəvət edən apacı kimi təqdim edib. Milli Az Titul Az'a istinadən xəbər verir ki, Zaur da müğənninin bu etirafına qarşılıq olaraq başına gələn bir qorxunc olay zamanı Sahib İbrahimovun onun həyatını xilas etməsindən söz açıb. Aparıcı bildirib ki, bir neçə il öncə çox ağır formada panik atak olub. O zaman ona Türkiyədə həkim tapıb birbaşa ora getməsinə vasitəçi Sahib İbrahimovun olduğunu bildirib. Zaur buna görə həyatı boyu bu sənətçiyə borçlu olduğunu efirdən bəyan edib.